Bəzi saytlarda Milli Hidrometeorologiya Xidmətinə istinadən 14-15 yanvar tarixlərində güya Bakıda və Abşeron yarımadasında güclü qar yağacağı, şaxta olacağı, güclü külək əsəcəyi barədə yanlış xəbərlər yayılıb. Milli Hidrometeorologiya Xidmətinin rəisi Nazim Mahmudov APA-ya qeyd edib ki, xidmət tərəfindən yanvar ayı üçün heç bir hava proqnozu verilməyib. Media nümayəndələrinə tövsiyə edirik ki, hava haqqında proqnozları Milli Hidrometeorologiya Xidmətinin rəsmi səhifəsi olan və daim yenilənən saytımızdan əldə etsinlər, xidmət rəisi qeyd edib. Ölkə ərazisində dekabrın 13-ünə olan hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən sferə aza verilən xəbərə görə, Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində intensivləşəcəyi ehtimalı var, mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-5 dərəcə isti, gündüz 5-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 764 mm civə sütunu olacaq. Nisbi rütubət 80-85% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var, bəzi rayonlarda duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6 dərəcə isti, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Dekabrın 13-də gözlənilən tibbi meteoroloji proqnoz açıqlanıb. Abşeron yarımadasında yağmurlu hava şəraitinin davam edəcəyi gözlənilir ki, bu da meteohəssas insanlar üçün nisbətən əlverişsizdir.